1993-cü il avqustun 23-də Ermənistan silahlı qüvvələri tərəfindən işğal olunmuş Cəbrayıl rayonu bir neçə gün bundan əvvəl şanlı Azərbaycan ordusunun əsgərləri tərəfindən işğaldan azad edilib. Ermənistan silahlı qüvvələrinin təxribatından sonra Azərbaycan Respublikasının prezidenti, silahlı qüvvələrin ali baş komandanı cənab İlham Əliyevin rəhbərliyi ilə uzun illər işğalda olan torpaqlarımızın azad edilməsi uğrunda Azərbaycan ordusunun təşkil etdiyi əks-hücum əməliyyatı uğurla davam edir. Hazırda ordumuz düşmənə sarsıdıcı zərbələr endirərək inamla irəliləyir. Əks-hücum əməliyyatının ilk günlərində düşmənin xeyli sayda canlı qüvvəsi, atəş nöqtələri və hərbi texnikaları məhv edilərək Cəbrayıl rayonunun bir neçə kəndi işğaldan azad edildi. Qızğın döyüşlər zamanı düşmən əsgərləri Azərbaycan ordusunun qarşısında dayana bilmədiyindən xeyli itki verərək geri çəkilməyə məcbur edildi. Oktyabrın 4-də isə uzun müddət düşmən tapdağında qalan Cəbrayıl rayonunun mərkəzi və ətraf kəndləri işğaldan azad olundu. Gördüyünüz bu hərbi şəhərcikdə bir neçə gün bundan əvvəl Ermənistan ordusunun hərbi qulluqçuları yaşayırdı. İndi isə Cəbrayıl şəhəri və onun kəndləri Azərbaycan ordusunun tam nəzarətindədir. İşğal nəticəsində rayon mərkəzində və onun kəndlərində mövcud olan saysız hesabsız tarixi abidələrimizə, yaşayış məntəqələrimizə böyük ziyan dəyib, minlərlə Azərbaycanlı öz doğma yurt yuvalarından didərgin salınıb. Bugün Cəbrayılı məcburi köçkünlər ölkəmizin 58 rayonunun 2000-ədək yaşayış məntəqəsində məskunlaşdırılıb. Cəbrayılıların 27 illik həsrətinə son qoyulduğu kimi, əminliklə deyə bilərik ki, ordumuzun mərd, cəsur və igid hərbi qulluqçuları tez bir zamanda Azərbaycanın işğalda olan bütün torpaqlarını azad edərək xalqımıza qələbə sevincini yaşadacaq. O gün uzaqda deyil, çünki haqq bizimlədir. Qarabağ Azərbaycanın ayrılmaz bir hissəsidir. Qarabağ Azərbaycandır.